təbii ki, ən mükəmməl mərhəmət sahibi olan Rəbbimiz yaratdığı qulları arasında da, onların bir-birləri ilə olan münasibətinin də mərhəmətli, şəfqətli, rəhmətli olmağını arzu edir. İslam Peyğəmbəri, bizlərə doğru yolu göstərmək üçün göndərilən İslam Peyğəmbəri bir hədisində belə buyurur. Allah rəhməti, mərhəməti 100 hissəyə böldü. Onun 99 hissəsini öz dərgahında, öz qatında saxladı, bir hissəsini isə dünyaya indirdi. Və bu bir hissə rəhmət səbəbi ilədir ki, insanlar bir-birlərinə rəhmət edir, mərhəmət edir. Yəni, insan yaşadığı müddətdə, belə deyək, yəni insan və ya digər varlıqlar, haradan baxsaq, başdan ayağa mərhəmət dolu bir hissin içində yaşayır. Həqiqətən, bəli. Yəni, bunu da göydən alır və təbii ki, yerdəkilərə də niyə mərhəmət etməsin? Yəni, deyir ki, yerdəkilərə deyir, mərhəmət etməsəniz, göydəkilər də sizə mərhəmət etməz. Amma belə baxanda yenə də Allah mərhəmət eləyir. Bunu necə başa düşmək olar? Bəs deyir ki, əgər mərhəmət etməsəniz, mərhəmət edilməz. Bunu necə başa düşə bilərik? Məsum müəllim bayaq çox gözəl ifa elədi və ifasında da çox gözəl bir söz işlətdi. Nə qədər günahım çox olsa da Allahımdan razıyam. Görürsünüz, bax, kəlmə-kəlmə, cümlə-cümlə məsum müəllim dinləyib əzim müəllim. Allah bağışlayandır yəni. Allah o tövbə qapısı həmişə açıqdır və Allah hər zaman bağışlayır. Qur'an-ı Kerimin bir ayətinin təfsiri də eyni zamanda. Qur'an-ı Kerimdə Allah Teala belə buyurur, Ey mənim günah işləməkdə həddə aşan qullarım, Allahın rəhmətindən ümidinizi kəsməyin. Vay, vay, vay. Həmişə ziyanın yarısından da qayıtmaq kardır. Yəni, hər zaman yol var. Qayıtmağa bir yol qoyulubdur. Yol var. Bəli, bax, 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 hadisələr ki, bu fəlakətlər, tsunamilər, bu zəlzələlər nədən olur? Allahın bir insanlar sirkəlir ki, özünüzə gəlin, kəndinizə gəlin yəni. Bayaq qeyd etdik ki, mərhəmətin mənbəyi, qaynağı Allahdır. Şübhəsiz, bəşər olaraq baxdığımızda ən gözəl mərhəmət nümunələri Peyğəmbərlərdədir. Bizim üçün yol göstərən və Həzrəti Peyğəmbərin, o cümlədən Həzrəti Peyğəmbərin nümunəsində biz desək, qeyd etsək, istər Quran-ı Kerimdə ona olan xitab, biz səni aləmlərə rəhmət olaraq göndərdik və ya Allahdan bir rəhmət üzrədir ki, sən onlara qarşı, lintəlləhum, onlara yumşaq davrandın, öz ətrafındakı insanlara. Bu kimi xüsusiyyət, Həzrəti Peyğəmbərdəki o rəhmət xüsusiyyətini, mərhəmət xüsusiyyətini Quran-ı Kerim də qabardır. Və Həzrəti Peyğəmbərdən nəql olunan, bizə nəql olunan sahabə tərəfindən, bizə nəql olunan hədislərdə də biz Rasulullahın bu mərhəmət sifətini daha açıq görürük. Sizin verdiyiniz sual əslində Həzrəti Peyğəmbərin bir hədisinin bir parçasıdır. Elə mi? Bəli. Hədis-i şərifdə belə bir şey qeyd olunur. Bir gün Həzrəti Peyğəmbər Hazreti İmam Həsən, İmam Hüseyni öpərkən bir bədəvi ərəb gəlir, girir içəriyə, deyir, mənim neçə dənə uşağım var, bir dəfə olsun öpməmişəm onları. Hazreti Peyğəmbər əsəbləşir, deyir ki, necə deyir, mərhəmət etməyənə mərhəmət olunmaz. Vay, vay, vay. Demək, yəni, o hadisədən yaranıb. Bəli, o hədisin bir parçası, bu hədisin bir parçasıdır. Başqa yerlərdə bu dəfələrcə keçər, mərhəmət olmayan və ya yerdəkilərə mərhəmət edərsəniz, göydəkilər də sizə mərhəmət edər kimi. Şeylər. Yaxşı, nədən sual dedin? Həzrəti Peyğəmbərin bir nümunəsini də deyim. Rəhmət Peyğəmbərinin mərhəmətsizliyə qarşı bir sözü var. Aha. Bir gün yol gedərkən bir üzü damğalanmış bir uzunqulaq görür Həzrəti Peyğəmbər. Çox əsəbləşir və çox da lənət etməyən bir Peyğəmbər orada bunu bu hala salana lənət edir. Vay, vay, vay. Yəni o heyvana edilən əziyyəti... Yəni, o qədər əsəbləşir, istənir. Bəli, əsəbləşir. Həzrəti Peyğəmbər özü mərhəmətin ən üst zirvəsində, hətta məsələn Məkkəni fəth edilərkən, hamımız bilirik, Məkkə müşriklərinin Həzrəti Peyğəmbərə göstərdiyi o davranışları bilirik. Nə işgəncələr etdilər, müsəlmanlara nələr etmişdilər. Amma qayıdarkən Həzrəti Peyğəmbərin ağacların kəsilməyəcəyini, yaşlılara və uşaqlara toxunulmayacağını və kimlər sonraki fəthdən sonraki Məkkəli müşrikləri çağırır və onlardan sən bizdən nə gözləyirsən, məndən sizə nə gözləyirsiniz sualı verəndə, onlar da yenə Həzrəti Peyğəmbərin mərhəmətinə sığınırlar. Demək, ən gözəl nümunə yenə peyğəmbərlərdədir. Bəli, mərhəmət belə bir hissdir. Bu peyğəmbərlərdə ən üst dərəcədədir. Mərhəmət etməyənə mərhəmət edilməz sözü nə gəldikdə isə, ümumiyyətlə bizdə belə bir şey vardır. Bir işi etməzsən, o sizin başınıza gələr. Və ya belə bir şey, əgər mərhəməti Allahdan gözləyiriksə, ki biz Allaha qarşı həmişə məsuliyyət daşıyırıq və Allahdan dünya və ahirətdə bizə qarşı, bizə o rəhman və rəhim sifəti ilə bizimlə müamilə etməsini istəyirik və ahirətdə də onun rəhim sifətinin təcəllisini görmək istəyiriksə, o zaman biz Allahdan demək mərhəmət gözləyirik.
o zaman Allahdan mərhəmət gözləyiriksə, Allahın bizdən gözlədiyi mərhəməti də əsirgəməməliyik. Təşəkkürlər. Biz bunu əsirgədiyimiz təqdirdə hansı üzlə Allahdan mərhəmət gözləyirik? Məsum müəllim, belə bir tələbəniz varmı ki, həqiqətən çox istəyirsiniz onu, amma dərslərində biraz laqeyddir. Ona da ya istəyirsiniz mərhəmət eləyəsiniz, istəyirsiniz yox, biraz mərhəmətsiz olun, qoy biraz daha bu kamilləşsin. Belə bir proses olur? Təbii ki, olur. O müxtəlif hisslər olur. Təbii ki, həm mərhəmət hissi göstərmək istəyirəm, həm də amma istəyirəm ki, oxusun. Çünki bu gəncdir də, olur görsün tələbələrin arasındakı gözəl səsə malikdir, amma biraz tənbəlliyi var. Bu gəncliyindən irəli gəlir. Hələ ki, tam dərk eləmir. Mən onu başa salmağa çalışıram. Ümumiyyətlə, mənim o xarakterimdə humanistlik var. Müsabiqələrdə də heç vaxt uşaqları incitməmişəm. Həmişə çalışıram ki, məsələn, 4 qiymət alanda ona 5 vermişəm, 1 bağlıq vermişəm. Amma hər halda mən özüm məsələn başa sallam ki, mən sənə qiymətini kəsməyəcəm. Amma bu sənəddir. Bu diplom alıb gedəcəksən, amma sabah sən kim olacaqsan? Amma çalış ki, bir sənət yiyəsi olasan sabahları, ailə başçısı olacaqsan sabahları. O baxımdan daha çox çalışıra bu gənci başa salım yəni. Anladım ki, yəni özündən asılıdır yəni. Yəni bu qiymət heç nəyi həll eləmir. Təbii ki. Çünki sənin özünə bağlı olan bir şeydir. Ona görə də insanlar özü nəticə çıxartmalıdır hər şeydən. İstər gənc olsun, istər yaşlı olsun. Bəzən görürsən ki, bir 20 yaşında gənc bir müdrik bir qocadan daha çox doğrudur. Özünü aparır. Və yaxud əksinə. Doğrudur. Həyatdır, yəni bu yaradanımız insanları müxtəlif yaradıb yəni. Gənc vaxtda əgər ağlı, ağıllıdırsa, bu yaşa dolduqdan daha da müdrikləşir. Amma əksinədirsə, daha da insanlara zərər verməklə məşğul olur. Ağlında bir... Allah uzaq eləsin elə insanlarla, ətrafımızda da olmasınlar. Varsa da tərbiyələnsinlər. Bəli. Biraz əvvəl deyirdiniz, efirdən əvvəl deyirdiniz ki, Allah köməkləri olsun. Allah onlara şəfa versin. Şəfa versin, bəli. Həqiqətən. Elə onu... Çox sağ olun. Belə bir, o həmən o tələbə də indi illər keçdikcə, bəlkə də o maksimum mərhəmətin nə bilim, biraz daha görəcək ki, Məsum mənim ona çox maksimum mərhəmət eləyib. Zərərini görüncə deyəcək ki, Məsum mənim, kaş ki, mənə mərhəmət eləməsəydiniz. Əksinə, mən dedim axı, mən onu başa salıram. Ki, əgər sənin həyatın bu qiymətdən asılsa, mən o qiyməti sənə verim. Amma sən anla ki, bu qiymət heç nəyə həll eləmir. Bəli, bəli. Sən özün bu sənəti öyrənməlisən. Çünki sən bu sənətin arxasında niyə gəlmirsən? Bizim sənətimiz elə bir sənətdir ki, onu mükəmməl bilməlisən. Təsadüf adam ifaçı ola bilməz. Təbii ki. Əslində elə hər sənətdə belədir. Yüzlərlə, minlərlə insan dinləyir, tamaşa eləyir. Təhsil mütləqdir yəni. Minnətdarım. Mərhəmət ədalət duyğusunu üstələməməlidir. Çox incə nöqtələrə toxunuruq. Amma bir rubrikamız var. İzləyək. O da bizim söhbətimizə bir işıq tutmuş olar. Hikmətli sözlər rubrikası. Görək kimdən səsləndirəcəklər. Buyurun. Mərhəmətdə günəş kimi ol. Cömərtlikdə axar su kimi ol. Təvazuda torpaq kimi ol. Ayıbları, qüsurları örtməkdə gecə kimi ol. Mövlanə Cəlaləddin Rumi. Ayıbları, qüsurları örtməkdə də deyir gecə kimi ol. İndi təbii ki, bu Mövlanə Cəlaləddin Rumi böyük bir mütəfəkkirdir. Onun aləminə, frekansına girib işin içindən çıxmamaq da var. Ən yaxşısı dinləyib özümüzə aid olan o nöqtələri götürsək, detalları götürsək, bəs eləyir. Və belə bir sual vermək istəyirəm, Aslan müəllim. Yunus İmrənin yaxşı bir sözü var, deyir, yaradılanı sevirəm yaradandan ötürü. Bütün məxluqlara şamil olunur, mənə elə gəlir ki bu. Sadəcə insana deyil, yəni sadəcə daracıq çərçivəyə alınmır bu. Bütün bəşəriyyətdə olan, bütün bəşər olan bütün varlıqlara aiddir. Deyilmi? Düz. Səbəb, mənim bir, əslində bu sevgi mövzusuna keçdi. Əslində sevgi, mərhəmət, şəfqət, əzim mənim bayaq qeyd etdi. Əslində paralel mövzularda, bəli. Cəmlidir. Bu məsələyə girmədən əvvəl sevgini bir izah etmək lazımdır ki, sevgi nədir? Nədir sevgi? Sevgi insanda bir başqa insana və ya başqa bir varlığa qarşı onu itələyən, ona daha yaxın olmağa itələyən bir hissdir. İndi o zaman sevgini belə ayırır bəzi alimlər. Deyirlər ki, sevgi bir neçə cürdür. Məsələn, sevginin birisi vardır, ana sevgi deyərlər. Bir ana kimi insanın
başqa bir övladlarına bir sevgi hissi bəsləməsi, yəni valideyn sevgisi kimi. Ya da belə bir sevgi vardır. Məsələn, qardaşlıq sevgisi kimi. Məsələn, biz bilirik ki, İslamda qardaşlıq üç cürdür. Bir doğma qardaş, bir süd qardaşı, bir də iman qardaşı. Bunlar üçü bir-birindən fərqlənir müəyyən qədər, amma ortaq nöqtələri isə sevgi üzərində, bir-birini sevmələri, yəni bir-birinə qarşı bir məhəbbət üzərindədir. Bir var, qarşı cinsə qarşı insanın bir sevgisi. Bu da hamımızın bildiyi bu hissdir. Bir də və ən önəmli olan, əslində bu üçü də və indi biz söyləyəcəm dördüncüsü də fitri olan şeydir. Əslində mərhəmət hissi, şəfqət hissi, bunlar da fitridirlər, sevgi də fitridir. Yəni yaradılışda Allahın insana yerləşdirmiş olduğu, kodlaşdırdığı şeydir bunlar. Dördüncüsü isə Allah sevgisi. Yəni Allah sevgisi əslində bunların hamısının üstündədir. O məşhur bir hədis vardır. Hazreti Peyğəmbər bir gün Hazreti Əliyə bir sual verir. Deyir: "Ya Ali, Allahı sevirsən?" Deyir: "Sevirəm." "Məni sevirsən?" "Sevirəm." "Fatiməni sevirsən?" "Sevirəm." "Həsənəyini sevirsən?" Deyir: "Sevirəm." Deyir: "Yaxşı, bir qəlbdə bu qədər sevgi olmaz ki." Hazreti Əli deyir: "Susar, cavab verə bilməz." Gələr evə, məşhurdur bu hadisə. Gələr evə, qəmli, fikirli gələr. Və Hazreti Fatimə soruşar ona: "Ya Ali, nə məsələdir?" Deyir ki: "Bəs belə-belə bir sual verdi." Çox düşüncəlidir orada. Düşüncəlidir, bəli. Düşünür, cavab tapa bilmədim. Hazreti Fatimə ona başa saldı. Deyir ki, bunun müxtəlif versiyaları var. Yalan yerdə axşamladıq. Bəli. Bura deyirlər. Deyir, məsələn, Allahı ağlımla və ruhumla, peyğəmbəri qəlbimlə və ruhumla, xanımımı, yəni fitrətimlə, yaradılışımla, övladlarımı mərhəmətimlə, şəfqətimlə sevirəm. Bir başqa variantdadır ki, peyğəmbəri peyğəmbər olduğu üçün, xanımım olduğu, zövcəm olduğu üçün, bunlar övladlarım olduğu üçün və sonunda bir şey qeyd edilir bir variantda. Aha. Bütün bunları Allah üçün sevirəm. Yəni, ha, insanın qəlbindəki o sevgi, hər düzdür, bir dənə sevgi olmalı. Bu Allah sevgisi, bu doğru. Amma Allah sevgisi o qədər əhatəli bir şeydir ki, bunun içərisində insanın fitrətinə yerləşdirmiş olduğu o sevgilər də ehtiva edər. Yəni, bütün hamısı aktivləşir. Hamısı aktivləşir. Aha. Yəni, insandakı o sevgi duyduğu qarşı kimlər varsa, valideyni ola bilər, övladı ola bilər, zövcəsi ola bilər, inancına dair peyğəmbəri ola bilər və s. Amma bütün bunların bütün hər kəsimi sevəcək, bütün bu sevgi içərisindəki insanların hansı bundan nə payı götürürsə, əgər bizim salih bəndələrimiz dediyimiz bəzi insanlar kimi daha geniş və bizə nəql olunan peyğəmbərdən və imamlardan bizə nəql olunan o geniş mənadakı bir sevgiyi düşünsək, Allah sevgisi içərisində bunu əridə bilirsə, şübhəsiz yaradanı, yəni yaradılmışları yaradandan ötürü sevər. Qəlbindən sevgi və mərhəmətin deyək ki, yox olub silindiyi bir qəlbə necə aşılamaq olar sevgi və mərhəmət hissini? Buyurun, Əzim müəllim. Sevgi İslam müəllimində qeyd elədiyi kimi bir neçə kateqoriyaya, bir neçə hissəyə ayırdı. İslam alimləri daha çox sevgini iki hissəyə, həqiqi sevgi və məcazi sevgi deyə iki hissəyə ayırmışlardır. Və Yunus Emre'nin də bu sözü yaradılanı xoş sevdim yaradandan ötürü və ya yaradılanı xoş gördüm yaradandan ötürü. Bir növ bizə İslam alimlərinin göndərilən göndərənin qədrincədir. Yəni Peyğəmbərimizə İslam alimləri bu gözdən baxıblar. Ki bunu göndərən İlahi bir varlıqdır, uca bir varlıqdır. Və bunun göndərdiyinə də biz o göndərənin xətrinə, göndərənin şanı, şərəfinə görə qəbul eləməliyik. Qəlbindən sevgi, mərhəmət hissləri yox olmuş insanlara bu hissi necə aşılamaq məsələsinə gəldikdə, bayaq Aslan müəllimin qeyd elədiyi hədisdə, başqa bir rəvayətində, eyni hədisin, o bədəvi ərəb Peyğəmbərimizə deyir ki, mənim 10 dənə övladım olduğu halda mən onların heç birini qucaqlamadım, öpmədim, amma sən nəvələrini öpürsən. Peyğəmbərimiz ona deyir ki, əgər sənin qəlbindən mərhəmət hissini Allah söküb atıbsa, mən nə edə bilərəm ki? Buyurun, Aslan müəllim, qısa cavab. Girişdə bir şey dediniz. Dediniz ki, o sözünüzdə mən məalən belə başa düşdüm ki, yəni özümüz onu hiss eləyək ki, başqalarına bunu deyərkən onlar da qarşı qəbul eləsinlər. Bizdə bir söz var, yəni buradan danışaq, buradan danışaq. Ürəkdən danışaq, ürəyə girsin. Bəli. Aha. İndi əslində, ümumiyyətlə, İslam dininin təbliği məsələsində Hazreti Peyğəmbərin o məşhur o xurma hadisəsi vardır, bəlkə bilirsiniz. Aha. Bir uşaq xurma yiyir, çox xurma mübtəlasıdır. Aha. Və valideyni onu gətirir Hazreti Peyğəmbərin yanına. Rəsulullah ona deyir ki, bunu apar, sabah gətir. Adam da sabah gətirir. Rəsulullah bir başını sığallayaraq, övladım, çox xurma yemə buyurur.
Adam deyir, ya Resulallah, bunu dünən deyə bilərdin. Bunu niyə demədin? Resulullahın o məşhur sözü deyir, mən dünən özümdə xurma yemişdim. Yəni, özümün etmədiyim bir davranış. İndi bunun bu tərəfini düşündüyümüz zaman, əgər bir insana bir hissi aşılamaq istəyiriksə, o hissi özümüzdə olmalıdır. Təbii. O hissi daşımırıqsa, o zövqü almırıqsa, yəni bir insana dadmadığımız bir zövqü başa salmağımız mümkün deyil. Çox gözəl. Buna görə də ilk olaraq özümüz yaşamalıyıq və yaşayarsaq, yaşayaraq yaşatmalıyıq. Təşəkkür edirik. Sevgi elə bir nemətdir ki, əziz tamaşaçılar, insanı hər bir məqamda imdadına yetişir və hər baxışda da fərqli bir gözəllik qazandırır. Görünməyən anda, hətta ummadığın anda da bir baxırsan ki, fərqli bir gözəllik çıxır ortaya. Necə ki, bir mürşidləri ilə tələbələri, yəni belə bir gəzintidə bir köpək ölüsü görürlər, üzr istəyirəm ifadəmə görə. Orada tələbələri burunlarını tutduğu andakı nə pis qoxur, amma mürşid deyir ki, nə gözəl dişləri var. Yenə gözəlliyə, sevgiyə təşviq edir tələbələrini. Bu sevgi ilə, bu mərhəmət hissi ilə, Ramazanın da rəhmət və bərəkəti ilə yenə növbəti iftar zamanında görüşmək ümidi ilə, hörmətli tamaşaçılar, görüşərik. Ramazanınız təkrar mübarək olsun, orucunuz qəbul olsun. Görüşərik. Yeah.
yad eylədikcə vəslini yey mahi tənətin ağlar gözümdə ağlar gözümdə yaddana dönər eşk-ü həsrətim Biz olmalıyar Gece gündüz feragatiyem Səbrim tükəndi, yox, qəm hicranə taqətim Gəl, gəl, mənim gözəl mələyim Nazlı yafətim Nazlı Gecə gündüzə ölülər nəşədən qiyama gəldi Güldürər qarışmış gecə gündüzə ölülər nəşədən qiyama gəldi Ölülər nəşədən